Nazım müəllim, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin keçirdiyi 6-cı Qlobal Bakı Forumu başlayır. Bu münasibətlə sizi təbrik edirəm. Amma eyni zamanda bu böyük məsuliyyətdir və mən sadəcə olaraq bir Azərbaycan vətəndaşı, Azərbaycan jurnalisti olaraq bilmək istəyirəm ki, bu forumun Azərbaycan üçün əhəmiyyəti nədir? Niyə keçirdik biz bunu? Artıq 6-cı dəfə. Nizami Gəncəvi Mərkəzi 5 ildir fəaliyyət göstərir. 2013-cü ildən, 2012-ci ilin sonundan. Və bu bir neçə il ərzində artıq 5 çox müvəffəqiyyətli forum keçirilib. Bu forumda dünyanın müxtəlif ölkələrinin siyasi, ictimai xadimləri iştirak ediblər. Forumda çox müxtəlif istiqamətli məsələlər müzakirə edilib və çox qısa müddət ərzində bu forum dünya bu tipli forumlar arasında özünə məxsus yer tutub. Yəni, məlumat üçün deyim ki, məsələn, hamı üçün məlumdur ki, Davos İqtisadi Forumu iqtisadi sahədə, Münxen Təhlükəsizlik Forumu təhlükəsizlik sahəsində, Dubayda və bir neçə başqa yerlərdə təhsillə əlaqədar müəyyən forumlar keçirilir. Amma sırf siyasi sahədə olan forumlardan biri də Bakı Qlobal Forumudur. Yəni, siyasi sahədə Bakı Qlobal Forumu özünə xüsusi yer tapıb artıq. Dünyada olan bütün siyasilər, think tank institutları, beyin mərkəzləri Bakı Qlobal Forumunu artıq deyim ki, belə qəbul ediblər. Buraya gəlməyə belə məmnuniyyətlə gəlməyə özləri qəbul edirlər. Və neçə ildir ki, Bakıda müzakirə olunan mövzulardan da görünür ki, birinci, Bakı beynəlxalq bir mərkəzə çevrilib. Təkcə bizim forumla deyil, Bakıda çoxlu başqa forumlarda keçirilir. Beynəlxalq səviyyədə humanitar forum, multikulturalizm sahəsinə aid forumlar və başqa forumlar və üstəyir, bu Bakı Qlobal Forumu bir daha göstərir ki, Bakı o beynəlxalq bir mərkəzə çevrilib. Bu beynəlxalq mərkəzdə dünyada baş verən indiki proseslər müzakirə olunur. Bu beynəlxalq mərkəzdə bugün dünyanın narahat edən məsələlər müzakirə olunur. Bu o beynəlxalq mərkəzdə bugün dünyada qloballaşma istiqamətində gedərkən yaranan problemlər müzakirə olunur və yeni dünya düzəni müzakirə olunur. Əlbəttə ki, Azərbaycan Respublikasının marağı ondadır ki, Nizami Gəncəvi Beynəlxalq Mərkəzi çox qısa bir müddət ərzində böyük bir beyin mərkəzində çevrilsin. Dünyada qəbul olunmuş və fikirləri artıq saya alınan, çıxardığı qərarlar saya alınan bir beynəlxalq beyin mərkəzində çevrilsin və bu beyin mərkəzində yeni dünya düzəni müzakirə olunarkən əlbəttə ki, Azərbaycan kimi dövlətlərə bəzən yanaşılan ikili standartlar, müəyyən, necə deyərlər, əleyhimizə olan müəyyən o sistemli fikirlər özünə yer tapmasın. Bununla nə demək istəyirəm? Bilirsiniz, köhnə dünya düzəni artıq işləmir. İkinci Dünya Müharibəsindən sonra bu əmələ gələn bir müəyyən o məsləhətləşmələrdən sonra qəbul olunan bir dünya düzəni vardı. Uzun illər ərzində bütün dünya dövlətlərindən həmin sistem üzrə tələb olunurdu və yaxud necə deyərlər, fikir irəli sürürdü dövlətlər necə idarə olunsun, hansı prinsiplərlə, insan haqlarından tutmuş, humanizm prinsiplərinə qədər, demokratiya sistemlərinə qədər, ölkə quruluşlarına qədər. Amma bu həmin uzun illər ərzində demək olar ki, son dövrlərə qədər həmin prinsiplər üzrə bütün dövlətlərə münasibət bəslənilirdi, müəyyən dövlətlərdə gedən proseslər tənqid olunurdu və yaxud alqışlanırdı. Amma son dövrlərin prosesləri göstərir ki, dünyanın bu müxtəlif sahələrdə birdən-birə çox qlobal inkişaf, texniki sahədə, sosial media sahələrində və yaxud elə artıq danılmaz, qaçılmaz bir faktor kimi görünən beynəlxalq terror məsələsi müəyyən ölkələrdə və yaxud da regionlarda dini dözümsüzlük və yaxud da hətta irqi dözümsüzlük məsələləri. Bütün bunlar hamısı gətirib çıxarır ki, artıq köhnə qayda ilə dünyanı idarə etmək mümkün deyil, ölkələrə yanaşım göstərmək mümkün deyil. Yəni, bilirsiniz, Azərbaycana qarşı çoxlu müəyyən dairələr var ki, müəyyən mühüm Azərbaycan Respublikasına gedən proseslərə müdaxilə edirlər və yaxud bizi dünyada gözdən salmaq üçün əleyhimizə müxtəlif fikirlər irəli sürürlər. Amma bu institutlarda olan müzakirələr zamanı görürük ki,
indi artıq tam tərsi yeni dünya düzənində ölkələrin idarə etmə modelləri müzakirə olunur. Nazım müəllim, dediniz ki, dünya artıq köhnə qaydalardan idarə oluna bilmir. Və bunu tək siz demirsiniz, müşahidələrimiz tamamilə belə bir qənaətin doğru olduğuna əsas verir. Amma təklif olunan nədir? Köhnə dünya nizamının işləmədiyi bir dövrdə yenini təklif edir. Məsələn, Nizami Gəncəvinin adını daşıyan bu mərkəzin təşkil etdiyi adı da çox mötəbər qlobal Bakı forumu nə təklif edir? Bilirsiniz, tək Nizami Gəncəvi beynəlxalq mərkəzi deyil. Yəni, söylədiyim kimi, dünyada son zamanlar bu beyin institutları, bu cür forumlarda yeni təklif olunan, hələ ki, belə deyək, təklif halində olan bir çox istiqamətlər var. Yəni, orada nədən ibarətdir? Əvvəllər, əgər bir insanın hüququ hər şeydən üstündür deyə belə prinsip vardı. Yəni, bir insanın hüququnu izafi yerə qoruyub, 1 milyon insanın hüququnu pozmaq normal sayılırdı. Amma indi artıq hər kəsin hüququ özünə prinsiplərə həyata keçəcək. Yəni, lazım olarsa, məsələn, Dağlıq Qarabağ timsalında deyim, 30-40 min adamın daha yaxşı yaşaması üçün müəyyən addımlar atması və 30-40 min insanın daha yaxşı yaşayışı üçün 1 milyon Azərbaycan tərəfindən, bir qədər də yəni, ermənilər tərəfindən də qaçqın düşdü, yəni, Azərbaycandan köçüb getdilər. 100 minlərlə insanlar tələf oldu, 20 il ərzində 100 milyardlarla ziyan dəyib regiona. Ya, amma heç, o 40 min, 30 min insanın nə həyatı düzəldi, nə yaxşılaşdı, daha da pisləşdi. Yəni, demək istəyirəm ki, artıq yeni prinsiplərdə belə bir şey yoxdur. Bir insana görə, yəni orada bir qrup insana görə bu qədər insanın hüquqlarının pozulması artıq qeyri-normal haldır. Və yaxud 5 bir insan Bakının zamanında Nardaran hadisələrini yada salmaq olar. Təbii ki, siz də bu məsələləri çox geniş işləndirmişsiniz ki, 3 insanın hansısa bir şəriət qanunlarını tələb etməsi və bunların haqqı var deyə ortaya qoyması bütün Respublikanın sistemini tamamilə çorluyub bir xaos əmələ gətirə bilərdi və dövlətin bu məsələlərə qarşı müəyyən atdığı addımlar bəzi dairələrdə insan hüquqlarının pozulması kimi dəyərləndirirdi, dini azadlığın pozulması kimi dəyərləndirirdi. Yavaş-yavaş bu prinsiplər hamısı ortadan qalxır. Yəni, daha nizamlı dünya prinsipləri ortaya gəlməyə başlayır ki, Azərbaycan Respublikasının idarə etməsi də bu yerin nizamlı idarə etmə sisteminə daha uyğundur. Və mən özüm görmüşəm, iştirak etmişəm bir neçə dairələrdə. Həqiqətən də o bizi sevməyən dairələri kənara qoyun. Amma normal düşüncəli dairələr, qüvvələr Azərbaycan idarə etmə sisteminin bir ideala daha düzgün idarə etmə sistemi kimi bir model olaraq düşünürlər, bölüşürlər. Və yaxud gələcəkdə təbii ki, hər dövlətin idarə etmə sistemindən bu tipli bir nümunə, daha düzgün nümunələr götürülüb, yeni dünya düzənində bu prinsiplər həyata keçiriləcəkdir. Biraz mən istəyirəm Azərbaycan dövlətinin müsəlman xarakterindən irəli gələn problemlərlə bağlı danışaq. Yəni ki, biz İslam dövləti deyilik, amma müsəlman ölkəsi olaraq müəyyən problemlərlə üzləşirik. Məsələn, mən şəxsən fikirləşirəm ki, dünyada çox az müsəlman dövləti var ki, Azərbaycan kimi, belə deyək də, müsəlman dövlətinə oxşamayan bir tərəqqi ilə müşahidə olunur. Nə idi bu, mən dedilər, mən nəyə nəzərdə tuturam? İlk növbədə bu nəzərdə tuturam, Azərbaycan dövlətinin seçdiyi inkişaf yolunu, Azərbaycan dövlətində vətəndaşı münasibət yolunu. Və eyni zamanda müşahidələri mənə demək əsas verir ki, dünyanın bir sıra müsəlman ölkələrində çox ciddi konfliktlər, vətəndaş müharibələri, aclıq, səfalət, hətta adlarını da saymaq olar, amma mən burada saymaq istəmirəm. Sadəcə olaraq, qəribə bir münasibət var. Sanki kimlərsə, bəlkə mənə ilə gəlir, kimlərsə, hansısa dövlətlərsə, Azərbaycanın bir inkişaf etmiş müsəlman dövləti modeli olmaq hədəfinə qarşı çıxır. Təsəvvürümdə yanılmıram. Çox düzgün hədəfdir bu. Bilirsiniz, Azərbaycan, bugün mən deyəndə ki, Azərbaycan bir model olaraq götürülür, bu faktor özü var. Yəni, bir müsəlman ölkəsi olaraq, amma çox layiq, çox müasir yaşam qanunları ilə yaşayan bir ölkə. Həm qərb dəyərləri, həm şərq dəyərlərinin bir vəhdəti olan bir ölkədir bu. Bugün dünyada müsəlman aləminə qarşı çox böyük bir belə təpki var. Bu, İslam dinini gözdən salmaq, müsəlman aləmini gözdən salmaq, bu dövlətdə xaos yaratmaq. Amma Azərbaycan bu
toplumun bu diyeceğim kaosun içerisinde tam intizamlı, nizamlı bütün kriteriyalara cevap verebilecek bir ölçedir. Elbette bazı dairelerde de bu çok böyle mayus edir, çok narahat edir. Çünkü Azerbaycan'ın bu modeli bütün dünyada Müslüman alemine karşı olan adamlara bir cevaptır. Yani onların asas fikri odur ki, İslam varsa, Müslümançılık varsa, orada gayde kanun olabilmez, orada haos olacak, orada böyle terör olacak. Biz ise bu gayde kanunu tamamıyla alt üst edirik. Her illerde Azerbaycan'a turist akını çoğaldıkça, bu beynəlxalq tədbirlər keçirdikçe, insanların gelip görüp danışarken, elbette bizi sevmeyen kuvvetler daha da fəallaşır, daha da aktivleşirler ki, buyurun Azerbaycan sistemi pozur, böyle diye. Yani dınak arası. Azerbaycan bir onların yürüttüğü siyaseti, Azerbaycan'ın varlığı puç edir ve buna göre de Azerbaycan'a gün keçdikçe daha çok hücum etmeye başlayırlar. Ve biz de buna elbette ki hazır olmalıyız. Demek ki Azerbaycan müeyyən dairelerin, müeyyən texnologlarının quraşdırdığı cəmiyyətə, beynəlxalq cəmiyyətə təqdim eləmək istədiyi dizaynı pozur. Azərbaycan barədə dizaynı pozur. Yəni niyə pozur deyəndə normal yaşayış budur. Əslində bəli. Bir çox Müslümanda bir qayda qanun var. Hər yerdə elə xaos yoxdur, amma göstərilən odur. Bəli. Hələ çalışırlar Azərbaycanı da belə göstərsin. Söhbət elə ondan gedir. Niyə? Niyə eləmək istəyirlər bunu? Bilirsiniz. Bunun çok derin çeşitleri var. Bilirsiniz niye? Axı, Səudi Ərəbistanı da var. Səudi Ərəbistanı da, ben bu yaxınlarda okudum. Səhv edəmirəmsə, Səudi Ərəbistanı da kadın sürücülərə maşın sürmək hüququnu bu yaxınlarda verdiler. Şərqdə səs vermə hüququ elde eləmiş Azərbaycan Respublikası ve Səudi Ərəbistanı. Niye Səudi Ərəbistanına bunu eləmirlər, Azərbaycana belirlər? Her zaman çıxışlarında bir not var ki, ikili standart, Azərbaycanın ikili standartına yanaşırlar. Burada çok xüsusi bir şey var. Ben başka ölkələr hakkında danışmayayım. Yok, sual ben bile öz ölkəmiz hakkında, bir şey söyleyebilirim. Birinci, Azerbaycan Respublikasının prezidenti ancak ve ancak ölkəmizin, xalqımızın mənafeyini nəzərə almaqla xarici siyaset aparır ölkənin. Həm daxili, həm xarici siyaseti xalqımızın marağına ve Respublikamızın inkişafına yönelir. Hiçbir siyasi dairə Respublikamızda aparılan siyasete, prezidentimizin siyasetine təsir edə bilmir. Və yaxud biz heç bir dairələrin sifarişlərini yerinə yetirərək xarici siyasətimizi qurmuruq. Və bu, müstəqil siyasət. İkinci, prezidentimizin beynəlxalq sahədə olan nüfuzu, prezidentimizin bir söz sahibi olması və yaxud hər hansı bir problemə yanaşımı və qətiyyətliliyi, bütün bunlar hamısı çox böyük paxıllıq yaradır. Çox böyük bir belə prezidentimizə qarşı da bir şey yaradır. Və bunların fövqündə nəzərə alsaq Azərbaycanın dövlət quruluşu, bayaq söylədiyimiz o fikirlər, əlbəttə ki, fikir versəz, bütün istiqaməti prezidentimizin şəxsinə ona qarşı yönəldirlər, müəyyən dairələrdə müəyyən insanlar tapırlar. Hər şey ki, prezidenti gözdən salsınlar, prezidentin siyasətini çölcə salsınlar və yaxud prezidentin ünvanına müəyyən hər hansı bir istiqamətlər yapışdırmaqla onu nüfuzdan salsınlar və bizim də əlbəttə ki, elə miqdarın da Azərbaycan ictimaiyyətinin də xalqımızın da əsas ondan ibarətdir ki, prezidentimizi qoruyaq. Çünki prezidentimiz bu ölkənin bir elə deyək, lokomotividir, öndə gedən məşəlimizdir və hər birimiz fəxr edirik ki, bu qədər müstəqil bir insandır, bu qədər qətiyyətli bir insandır, bu qədər maraqlarımızı qoruyub saxlayıb və Azərbaycanın yerləşdiyi o coğrafi nöqtəyi nəzərindən, geosiyasi nöqtəyi nəzərindən nəzərə alsaq ki, bizə əhatə edən ölkələr, böyük güclərin hər birinin Azərbaycana olan marağı, bütün bu maraqların fövqündə müstəqil siyasətimizi qoruyubsa, nəyəcə qoruyub saxlamaq, hətta lokomotivə çevrilmək, hətta aparıcı bir qüvvəyə çevrilmək, hətta bir beynəlxalq mərkəzə çevrilmək, əlbəttə ki, bizi sevməyən dairələr, hətta belə deyim, bir çox dairələr başlayır Azərbaycana qarşı müəyyən mənada hətta mübarizə aparmağa. Güman edirəm ki, biz əgər anlayarıqsa, mən ictimaiyyət üçün başa düşəriksə ki, bu mübarizənin arxasından nə dayanır, onda bizə heç kəs qalib gələ bilməz. Gəlin, yaxın bir neçə il bundan qabağa qayıdaq və bəzi ölkələrin adlarını sadalayaq. Vaxtımız var 5-10 dəqiqə. Misir, Libya, Tunis, Suriya, Yemen və yenə də Suriya. Hətta mən biraz uzağa da gedib İraqın da adını çəkə bilərdim. Bütün bu ölkələrdə başlanmış və bitməmiş ixtişaşlar,
xarabazarlıqlar və milli fəlakətlər hamısı demokratiya yaratmaq adı altında başlanıb və qəribədir ki, bu ölkələrin xalqları, xalqların önündə gedən müəyyən qüvvələr hətta öz ölkələrində Səddam Hüseynin heykəlini də deviriblər, Qəddafini də öz əlləri ilə güləliyiblər, linç eləyiblər, elə Yəmənin də rəhbərini eyni aqibətlə üzləşdiriblər. Çox qəribədir. Bu, axı bütün hadisələrin, bütün proseslərin bir səbəbi olmalıdır və nəticəsi olmalıdır. Tutaq ki, İraqda kütləvi qırğın silahları axtarırdılar, tapmadılar, amma heç kəs də bunu soruşmadı, heç kəs deyən ki, qardaş, axı sən bura girirdin İraqda kütləvi qırğın silahı axtarmağa. Nə kütləvi qırğın silahı tapdın, nə demokratiya yaratdın, həftə 8-9 Bağdadda terror partlayışları baş verir, artıq dünya buna öyrəşib. Digər ölkələrdə də belə. Maraqlıdır, axı bu manyakal təfəkkür nə istəyir? Yəni, məqsəd olmalıdır axı, onlar nə istəyirlər, hər halda siz daha çox olursunuz da xarici ölkələrdə. Onlar, məsələn, bugünləri Suriyadakı o vətəndaşların fəlakətlərini, faciələrini nə izah edirlər? Və yaxud Yəməndə baş tutmamış bu demokratik mühitin, Tunisdə baş vermişlərin nəyə izah edirlər? Axı, deyirlər ki, yox, biz nəyəsə düz hesab eləməmişik, bu Azərbaycanda yaxşı olacaq, Azərbaycanda başqa olacaq, Azərbaycanda belə olacaq, xeyr, tutaq ki, əclafcasına aparılan strateji liniyalar Azərbaycanda da müəyyən mənada özünə dərftar tapsa, dəstək tapsa. Təbii ki, yoxdur belə bir dəstək. Mən sadəcə olaraq o manikal təfəkkürün mənasını başa düşmək istəyirəm. Bilirsiniz, burada sizin söylədiyiniz bu normal təfəkkür üçündür. Yəni, normal insani təfəkkür və yanaşım, onda əlbəttə sizin suallarınız ortaya çıxar. Amma burada əlbəttə bir neçə faktorlar var. Birinci, müəyyən dairələrin böyük projeləri olur. Bu projelərin tərkib hissəsində müxtəlif regionlarda xaos yaratmaq və belə bir teoriyalarda var ki, xaos idarə etmək daha asandır nəinki nizamlı bir ölkəni və bir çox ölkələrdə bu xaosu yaratdılar. Və Ərəb Baharı deyilən bir mövhum vardı, ölkələrdə başladılar, amma yarı yolda məlum oldu ki, yetişən həmin məsələlərdən ortaya çıxan və yetişən radikal İslamın, belə deyək, radikal terrorun, deyək, radikal terrorun qarşısını almaq qeyri-mümkündür. Bəzi ölkələrdə hətta geri qayıdıldı. Hətta bugün Liviyada da müəyyən hakimiyyətin geri qayıtması məsələləri müzakirə olunur hansısa dairələrdə. Misirdə demək olar ki, hakimiyyət geri qayıtdı, Suriyada hakimiyyət dəyişmədi və bir çox başqa məsələlər. Əlbəttə ki, zamanında bir çox qüvvələr vardı ki, Azərbaycanda da bu məsələləri düşünmək istəyərdi. Azərbaycanda bir xaos yaratsınlar, bir qardaş qırğını yaratsınlar və yaxud müəyyən bir mənada içərdə vətəndaş müharibəsi törətsinlər, insanları radikallaşdırsınlar və bəzən büyündə belə cəhdlər olur. Əsas məsələ də odur ki, yəni bunu ictimaiyyət də bilməlidir, bunu hər bir Azərbaycanlı, dünyada yaşayan Azərbaycanlı bilməlidir ki, bizim əsas gücümüz prezidentimizdədir ki, o bayaq söylədiyim müstəqil siyasəti və də xalqın, ancaq Azərbaycan xalqının mənafeylərinə hesablanmış siyasəti Azərbaycanı bu gün üçün elə çiçəkləndirir, inkişafı aparır və o dağıntıdan, xaosdan qoruyub saxlayır. Çox məsələlər var ki, başa düşmürəm. İndi hər halda mən də 5-6 kitab oxumuşam da, 55 yaşım olacaq bu il, noyabr ayında. Amma başa düşmürəm bir şey. Necə olur ki, Angela, necə olur ki, Merkel 4-cü dəfə kansler seçilir, amma Azərbaycan prezidenti 4-cü dəfə prezidentin namizədini verir. Bu dünyada o qədər necələr, o suallar var ki, bu ikili standartlar elə bu deməkdir. Və bu ikili standartlar ömrü boyu hər zaman olub, bu gündə olacaq. Əsas məsələ burdadır ki, sən güclü ol, öz iradəni heç kəsə qaldırma və qətiyyətli ol və xalq da bunu anlayıb, başa düşüb, ölkə başçısının arxasında olsun və bununla da irəli get. Çünki dünya bu ümumiyyətlə xarici siyasət sistemində, bu diplomatik həmlələrdə, hətta belə münasibətlərdə bir proses var. Haraya qədər gedirsən get, yəni. Bu qorunana da aiddir, hücum edənə də aiddir. Onun üçün, cənab prezident, artıq son zamanlar bizi artıq qorunan kimi yox, biz bir hücum edən kimi informasiya müharibəsində bir həmişə çağırışlar edir ki, biz ancaq o bu tərəfdən üzərimizə gələn hücumlardan qorunmaqla məşğul olmamalıyıq. Qəti şəkildə Azərbaycan maraqlarını dünyada tanıtmalıyıq, göstərməliyik, Azərbaycanda baş verən prosesləri göstərməliyik ki, dünya ictimaiyyəti də bəzi siyasətçilərin söylədiyi kimi yox,
və yaxud bəzi qəzetçilərin, televiziya kanallarının göstərdiyi kimi yox, görsünlər ki, Azərbaycan həqiqətən də çox geniş inkişaf etmiş, müasir, layiqli bir ölkədir və bu ölkənin də doğrudan da öz xalqının istəyi üçün kimi yaşamaq hüququ vardır. Aha. Bizim bu foruma Almaniyadan nümayəndələr gəlib. Hər yerdə. Yəni ki, mənim sualımın canı var. Bilirsiniz ki, Azərbaycandan kənarda bir sıra azərbaycanlılar da var və onlar, belə deyək də, ideoloji çoğulçuluqla məşğuldular. Və hətta mən onlara deyə bilərəm, müxtəlif ölkələrdə Azərbaycana qarşı legioner fəaliyyəti ilə məşğuldular. Və bu adamlarla bağlı, onların fəaliyyəti ilə bağlı, tutaq ki, Almaniyadan gələn nümayəndələrlə söhbət olurmu, yəni olacaqmı? Adamlara, mən sadəcə olaraq inanmıram, ağlıma gətirmirəm ki, Azərbaycanda hansısa Almaniya vətəndaşı Almaniyanın dövlət başçısını təhqir eləsin və rahat Azərbaycanda yaşasın. O saat Azərbaycan qanunları şamil olunacaq, hansısa bir tədbirlər görüləcək. Yəni, bu sualı vermək olarmı? Belə bir adam varsa orada ki, qardaşlar, bacılar, siz orada nə edirsiniz? Axı, Azərbaycanın ərazi bütövlüyü var, dövlət başçısı var, onun toxunmazlığı var, qanunlar var, qaydalar var. İstənən adamı təhqir eləmək olmaz. Yəni, heç olmasa kulvarlarda. Siz burada bir neçə məsələni xüsusilə vurgulamaq lazımdır. Birinci, bu insanların çox böyük tərbiyəsizliyidir ki, yaramazlığıdır ki, ölkə başçısına və dövlətin ünvanına, hakimiyyətin ünvanına çox nalayiq sözlər deyirlər və yaxud belə heç ağla sığmayan bir adımlar atırlar, hərəkətlər edirlər, sosial şəbəkələrdə yayırlar. Çox təəccübləndirici halda bu azərbaycanlılara, Azərbaycan xalqına xas olmayan bir şeydir. Bu, mən isə bilirəm ki, yeni bir fenomendir və kənardan gəlmiş bir fenomenə oxşuyur. İkinci cəhətdən, son zamanlar əgər diqqət etsəniz, bunu Azərbaycan ictimaiyyəti mütləq bilməlidir və onun üzərində mütləq diqqət yetirmək lazımdır ki, ermənilər və Ermənistan bu Dağlıq Qarabağın bədnam o respublikanı deyək ki, o dırnaq arası respublikanın tanıdılması üçün çox böyük kampaniya başlayıblar. Bu aprel hadisələrindən sonra, aprel müharibəsindən sonra belə adlandırmaq olarsa, Azərbaycan ordusunun müvəqqəti, Azərbaycan ordusunun gücü göstərdi ki, və yaxud ermənilər gördülər ki, Azərbaycan ordusunun qarşısında bunlar artıq dura bilməzlər. Onun üçün bunlar çox hiləcər bir yol seçiblər. Artıq bütün məqsədlərini ordularının gücləndirilməsi üçün yox, bütün məqsədlərini kənarda Dağlıq Qarabağı tanıtmaq üçün, özlərininki kimi tanıtmaq üçün və yaxud müstəqil dövlət böyük aksiya başlayıblar. Və çox qəribə aldı. Bu Dağlıq Qarabağın o yaramaz rəhbəri hansı ölkəyə gedirsə, onların müəyyən tədbir çəkildikləri eyni saatda, eyni dövrdə bizim bu azərbaycanlılar Azərbaycan səfirliyinin qarşısında tədbir çəkilirlər, miting çəkilirlər, bir yaramazlıq eləyirlər. Bu bir deyil, iki deyil, çoxdandır ki, müşahidə olunan bir şeydir. Belə bir fikir yaranır ki, bizim Azərbaycan dövlətinin xarici ölkələrdəki nümayəndəliklərinin, hətta diaspora strukturlarının başını qatmaq üçün və onların bu məsələyə qarşı mübarizə aparmaq, biraz əzmini sındırmaq üçün və yaxud qarşısını almaq üçün, mani olmaq üçün azərbaycanlılar bunu qəsdən edirlər. Yəni, ermənilərlə birləşib, erməni o qüvvələri ilə birləşib və hər hansı bir dairələrlə birləşib bu məsələni ermənilərlə bircə aparırlar. Eyni zamanda ermənilər müəyyən parlamentdə haradasa bu tanıtım məsələsini qoydular və yaxud onların rəhbərlərini dəvət edir. Eyni saatda, eyni gündə həmin insanlar Azərbaycan səfirliklərinin qarşısında miting edirlər və yaxud Azərbaycanın gözdən salacaq bir hər hansı bir aksiya keçirilir. Və üstəgəl müəyyən bu yaramaz hərəkətləri ilə ümumiyyətlə Azərbaycançılığı, Azərbaycan millətini, Azərbaycan xalqını hər yerdə hörmətdən salırlar. Dünya Azərbaycan dilində olduğu üçün xarici ölkələrin vətəndaşları o qədər də anlamırlar onların dediyini. Təbii ki, biz də yerimizdə sakit, belə rahat oturub müşahidə etməklə məşğul deyilik. Bunu açıqcana deyə bilərəm. Bir yaxın gələcəkdir. Hüquqi müstəvidə bunların hamısının cavabı veriləcək. Hələ bunu soruşmaq istəyirəm. Tədbiq görülməlidir. Təbii biz bir dövlətik, sivil dövlətik, demokratik dövlətik. Biz gedib oralarda qanunları pozub bu adamlara qarşı hər hansı bir addım ata bilmərik. Amma müəyyən addımlar da olacaq, hüquqi müstəvidə olacaq
Bizə çoxlu müraciət edənlər var ki, müəyyən yəni hüquq, həmin ölkələrin hüququnun verdiyi çərçivədə addımlar atsınlar. Biz də təbii söylədik ki, sərbəstdirlər. Gələcəkdə bu adamlarla bağlı müəyyən mənada hər kəs öz ölçüsünü götürəcəkdir. Yəni, yenə deyirəm, qanun çərçivəsində, hüquq çərçivəsində bu belə rahat oturub ki, bunlar bir bu tərbiyəsiz insanlar, bu belə saygısız ailələrindən küsmüş, ailələrini unutmuş, heç bir ədəb-ərkanə sığmayan bir qaydada Azərbaycanı gözdən salsınlar, Respublikamızı gözdən salsınlar, inkişafımızı gözdən salsınlar və düşmən dəyirmanına su döysünlər, onlarla bircə əlbir olub çalışsınlar. Amma burada yeganə bir şey var ki, ictimaiyyət bilməlidir ki, bu insanların Azərbaycanla bağlı heç bir dərdləri yoxdur. Bunların Azərbaycanla bağlı heç bir problemləri yoxdur. Bunların dərdi düşmənlə birləşib Azərbaycana böyük zərbə vurmaqdır. Bunu çox əminliklə deyirəm, hələ sizin ekrandan söyləyirəm. Televiziyanıza çox izləyicisi olacaq, hər kəs baxacaq və bunu da ictimaiyyət bilməlidir. Qalan məsələlər hamısı gizlənən şeylər də həll olunacaqdır. Hər halda onların hərəkətlərinin cavabı bugünləri 6-cı Qlobal Bakı Forumudur. 5 nəfər, 6 nəfər orada nəsə deyir, əvvəz özdəki Azərbaycan dilində deyir, Azərbaycanlı olaraq deyir və eyni zamanda 500-ə yaxın adam gəlir bura Azərbaycana, xarici ölkədən və onlar tamam başqa Azərbaycan görürlər. Bu, elə başa düşürəm ki, elə ən yaxşı cavabdır. Ən yaxşı cavabdır. Bilirsiniz, amma mən burada bir şey də qeyd etmək istəyirəm. Baxın, bir dünyaya diqqət yetirin. Bir çox ölkələrin bu tipli adamları olan rəftarına baxın. Yəni, öz vətəndaşları, xarici ölkələrə gedib, ölkələri əleyhinə çalışan insanlara rəftarına baxın. Hər halda televiziya ekranlarını, qəzetləri, saytları izləyən adamlar başa düşürlər, mən nə demək istəyirəm. Azərbaycanın rəftarına baxın. Deməli, Azərbaycan dünyada ən demokratik ölkələrdən biridir. Ən tolerant, ən belə necə deyim, humanist ölkələrdən biridir. Və bu da elə hər yerdə, dünyanın hər yerində dəyərləndirilir. Hələ xaricdə yaşayan bir azərbaycanlıya heç bir zaman qanun kənarı heç bir şey olmuyor. Baxmayaraq ki, o tərbiyəsizliklərin onların cavabı hər cür sərt reaksiyalar verməyə layiqdir. Və bu da Azərbaycanın həqiqətən də çox böyük bir humanist, Azərbaycan Respublikasının rəhbərliyinin çox böyük humanist bir insan olduğunu göstərir və yanaşımımızın da bir elə doğrudan əsas kriteriyamızın humanizm olduğunu göstəricisi. Və Nazım əmi, mən ümumiyyətlə söhbətimizi yekunlaşdırmaq istəyirəm və bilirəm sizin də bir-birinin ardınca görüşləriniz olacaq. Bugün ağır gündür, çətin gündür, yəni iş çoxdur. Sadəcə olaraq səbr arzulayıram və eləcə də dözüm arzulayıram sizə və Azərbaycan dövlətinə. Amma nə qədər təsəlli versək də, nə qədər soyuqqanlı davransaq da, mən bir jurnalist olaraq bildirmək istəyirəm ki, Azərbaycan, Azərbaycandan kənarda yaşayan bir qrup ağzın təcavüzünə məruz qalır, təhqirinə məruz qalır, hədiyyana məruz qalır və fürsətdən istifadə edib Azərbaycanın bütün tanınmış jurnalistlərini, ümumiyyətlə sosial şəbəkə fəallarını belə biabırçılıqlarla, öz adı ilə, soyadı ilə mübarizə aparmağa çağırır. Mən də hesab edirəm ki, sizin yeni açılmış telekanal və bu reallıqların hamısını tez bir zamanda ictimaiyyətə və dünyada yaşayan bütün azərbaycanlılara və dünya ictimaiyyətinə də açıb göstərəcəkdir. Təşəkkür edirəm, çox sağ olun. Sağ olun.